Ölkə gündəmindən seçdiyimiz ən mühüm xəbərlərlə qarşınızdayıq. ARB xəbərin bugünü olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Müasir, müstəqil Azərbaycanın memarı və qurucusu Ulu Öndər Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü günüdür. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Ulu Öndərin Fəxri Xiyabanda məzarını ziyarət ediblər. Dövlət başçısı Ulu Öndərin məzarı önünə əklil qoyub xatirəsinə ehtiramla anıb. Daha sonra dövlət himni səsləndirilib. Dövlət başçısı və xanımı Ulu Öndər Heydər Əliyevin ömür gün yoldaşı, görkəmli oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın xatirəsini yad edərək məzarı üzərinə gül dəstələri qoyublar. Tanınmış dövlət xadimi Əziz Əliyevin və professor Tamirlan Əliyevin də xatirələri yad olunub. 1994-cü ildə əldə edilmiş atəşkəs məcburi bir addım idi və biz heç vaxt o atəşkəslə barışa bilməzdik. Nə mənim atam, nə də mən. Onun ömrü bugünü görməyə çatmadı. Biz onun davamçıları, onun və Azərbaycan xalqının arzularını çin etdik və tarixi zəfər əldə etdik. Düşmənə öz yerini göstərdik və bugün düşmən bizim qarşımızda acizdir. Bu fikirləri Prezident İlham Əliyev Şuşa şəhərinə köçmüş ilk sakin lərlə görüşündə bildirib. Dövlət başçısı həm Ermənistan, həm də onun arxasında duran, onlara yalancı vədlər verən xarici dairələrə də xəbərdarlıq edərək bizimlə hesablaşmasalar peşman olacaqlar deyib. Bugün Qazaxın 1990-cı və 1992-ci illərdə işğal edilmiş torpaqları bir güllə atılmadan bizə qaytarılır. Prezident İlham Əliyev Şuşa şəhərinə köçmüş ilk sakinlərlə görüşündə belə deyib. Vurğulayıb ki, delimitasiya və demarkasiya bizim şərtlərimiz əsasında həyata keçirilir və bu bizim növbəti zəfərimizdir. Bugün təkcə bizim tələbimizlə heç bir başqa, necə deyərlər, vasitəyə əl atmadan Qazaxın 4 kəndi bizə qaytarılır. Bir tələbimlə qaytarılır. Bax, belə də olmalıdır. Bundan sonra belə də olacaq. Burada söz sahibi bizik. Qafqazda aparıcı dövlət bizik. İqtisadi, siyasi, hərbi, hər cəhətdən aparıcı dövlət bizik. Bizimlə hər kəs hesablaşmalıdır. Həm Ermənistan, həm onun arxasında duran, onlara yalançı vədlər verən xarici dairələr bizimlə hesablaşmasalar peşman olacaqlar. Fransa və Amerika, açıq demək lazımdır bunu. Daha çox Fransa və onlar da bilməlidirlər ki, bizim iradəmizin kənarında bu bölgədə heç bir məsələ həll olunası deyil. Hansısa səfirin Şuşaya gəlməsi bizə minnət kimi təqdim edilməməlidir. Gəlir gəlsin, gəlmir, heç lazım da deyil. Güya onların gəlib gəlməməklə nəsə dəyişir? Heç də dəyişmir. Burada, torpaqda söz sahibi bizik. Dövlət başçısı qeyd edib ki, bizim siyasətimiz beynəlxalq hüquqa və ədalətə əsaslanır. Əgər bugün yenə də görsək ki, Ermənistanda revanşistlər baş qaldırır, Fransa Ermənistana öldürücü silahlar verir, o silahların kritik həddə çatmasını görsək, onda bizdən heç kim inciməsin. Hər halda hər kəs bilir, biz nəyə qadirik, ordumuz nəyə qadirdir və iradəmiz nə qədər möhkəmdir. Heç kim bizim qabağımızda dura bilməz, heç kim bizə heç nə diktə edə bilməz və bizim daxili işlərimizə müdaxilə edə bilməz. Nə lazım biliriksə, onu da edəcəyik. Və Ermənistana, deməli, 2-ci Qarabağ müharibəsindən sonra biz demişik ki,
Gəlin sərhədi ədalətli müəyyən eləyək. Yox, istəmirsizsə. Onda biz deyəcəyik, harada istəyirik, orada da sərhəd olacaq. Niyə eləyəcək? Kimə zəng eləyəcək? Lab 100 dəfə zəng eləsin. Nəticəsi nə olacaq? Bir də demək istəyirəm, həm Azərbaycan xalqına, həm də ki, bu bölgəyə maraq göstərənlərə bizimlə hesablaşmadan burada bir addım da atılmamalıdır bundan sonra. Və əminəm ki, mənim sözümü eşidirlər, bilirlər ki, mən nə deyirəmsə, onu da eləyirəm. Dövlət başçısı bildirib ki, bugün Şuşanın yeni tarixi başlayır. Şuşada çox geniş miqyaslı quruculuq işləri gedir. Ulu Öndərin doğum günündə 3-cü yaşayış kompleksinin təməli qoyulub. Keçən il mayın 10-unda 2-ci yaşayış kompleksinin tikintisinə başlanılıb. 1-ci yaşayış kompleksində 450, 2-cidə 300-ə yaxın, 3-cüdə isə 500-ə yaxın mənzil inşa ediləcək. Qarabağa səfəri çərçivəsində Prezident İlham Əliyev, Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolunda aparılan işlərlə tanış olub. Yolun uzunluğu 101, yeni yolun uzunluğu isə 81,7 kilometrdir. Yolun tikintisi layihəsi üzrə nəzərdə tutulan və ümumi uzunluqları 12,7 kilometr təşkil edən 7 avtomobil tunelindən 6-sında qazma işləri artıq yekunlaşıb. Hazırda tunel daxili işlər həyata keçirilir. Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolu işğal Xaldan azad edilmiş Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarını birləşdirir. Dövlət başçısı ümumi uzunluğu 6747 metr olan birinci tunelin açılışını edib. Daha sonra Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolunda dördüncü tunelin giriş və çıxış hissələrinə baxış keçirilib. Füzuli rayonunda Köndələn çay su anbarları kompleksinin təmir bərpadan sonra açılışı olub. Füzuli rayonu ərazisində Köndələn çay çayının məcrasında tikilən ümumi su tutumu 3,9 milyon kub metr olan Köndələn çay bir su anbarı 1962-ci ildə istismara verilib. İşğaldan azad olmuş ərazilərdə kompleks melorasiya irrigasiya tədbirləri çərçivəsində su anbarında müvafiq təmir bərpa işləri həyata keçirilib. 1951-ci ildə istismara verilən Köndələn çay 2 su anbarının ümumi su tutumu 2,1 milyon kub metrdir. Ümumi su tutumu 9,5 milyon kub metr olan aşağı Köndələn çay su anbarı isə 1980-ci ildə istismara verilib. Dövlət başçısı Köndələn çay su anbarları kompleksini işə salıb. Davam edirik. Bugün diqqətlər Almatıda idi. Azərbaycan-Ermənistan arasında sülh sazişi ətrafında danışıqların növbəti raundu Qazaxıstan paytaxtında baş tutdu. Görüş 2 gün davam edəcək. İlk gün tərəflər arasında müzakirələr 4 saat çəkib. Görüşdən öncə nazirlər danışıqların çox faydalı olacağını, açıq məsələlərin həllinin tapılması istiqamətində mühüm irəliləyiş əldə edəcəklərinə ümidvar olduqlarını bildiriblər. Azərbaycanla Ermənistan arasında sülhün və dövlətlərarası münasibətlərin təsis edilməsi haqqında ikitərəfli saziş layihəsi üzrə danışıqların növbəti raunduna Almatı ev sahibliyi edir. Bugünə kimi bir sıra platformalar üzrə danışıqlar prosesi aparılsa da, Almatı görüşündən gözləntilərin yüksək olması ilə bağlı səbəblər fərqlidir. Çünki bu dəfə tərəflərin əsas prioriteti sülh sazişi layihəsi ətrafındadır. Xarici İşlər Naziri Ceyhun Bayramov da bugünkü danışıqların prosesə tövbə verəcəyinə inandığını bildirib. O, delimitasiya məsələsinə diqqət çəkərək deyib ki, artıq müvafiq ərazilər minalardan təmizlənib, coğrafi koordinatlar dəqiqləşdirilib. Son danışıqların mühüm elementi Ermənistan-Azərbaycan dövlət sərhədinin delimitasiyası prosesinin başlanğıcını qoyan protokolun imzalanmasıdır. Bu protokolun müddəalarına uyğun olaraq hazırda birgə səylərlə müvafiq ərazilər təmizlənib və coğrafi koordinatlar dəqiqləşdirilib. Bu ərazidə sərhəd dirəklərinin quraşdırılması demək olar ki, yekunlaşıb. Əminəm ki, Almatıdakı danışıqlar çox faydalı olacaq və biz qarşıdakı 2 gün ərzində mövcud açıq məsələlərin həlli yollarını tapmaq üçün məsuldar işləyə biləcəyik. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan qeyd edib ki, Almatı görüşü Azərbaycanla sülh müqaviləsinin razılaşdırılmasına yönəlib. O, hətta tərəflərin yalnız sülh müqaviləsi ilə kifayətlənmək istəmədiyini, regionda nəqliyyat kommunikasiyalarının bərpasının tərəfdarı olduqlarını vurğulayıb.
Biz danışıqlar prosesində çox konstruktiv iştirak edirik. Üstəlik, düşünürük ki, sülh müqaviləsi imzalamaqla məhdudlaşmamalıyıq, daha da irəli gedə bilərik. Biz bütün nəqliyyat infrastrukturlarının ərazisindən keçdikləri ölkələrin suverenliyi altında qalacağını və sərhədi keçmə prosedurlarının qarşılıqlı olacağı anlayışı ilə bölgədəki bütün nəqliyyat kommunikasiyalarını aça bilərik. Ötən ilin sentyabrında baş tutan antiterror tədbirlərindən sonra ölkələr arasında tendensiyalar pozitivə doğru dəyişib. Azərbaycanla Ermənistanın delimitasiya və demarkasiya komissiyalarının aktiv fazaya keçməsi, qarşılıqlı olaraq əsirlərin azad edilməsi, İrəvanın Azərbaycanın COP29-a ev sahibliyini dəstəkləməsi və son olaraq bu ilin aprelində 4 qeyri-anklav kəndin qaytarılması ilə bağlı əldə olunan razılaşma sülh prosesinin nəticəyə yaxınlaşması üçün daha mümbir şərait yaradıb. Bugün isə prosesin axarında əsaslı dönüş müşahidə olunur. Bu mənada görüş tarixi ədalətin bərpası üçün gələcək əlaqələrin inkişafının başlanğıc nöqtəsi kimi tarixə düşəcək. Ağcabəddə ağır yol qəzası baş verib. Hindar qəsəbəsi ərazisində hərəkətdə olan VAZ-21011 markalı avtomobillə VAZ-21006 toqquşub. Sonuncu maşının sürücüsü 84 yaşlı Türbəndə Quliyev aldığı xəsarətlərdən dünyasını dəyişib. VAZ-21011-in sürücüsü isə ağır xəsarətlər alıb, fakt araşdırılır. İlkin müdaxilələr olunmuş xəstəyə döş qəfəsinin qapalı travması, travmatik şok və qabırğa sınıqları diaqnozu qoyulmuşdur. Xəstə göstərilən ilkin yardımdan sonra reanimasiya şöbəsinə yerləşdirilmiş müdaxilələr davam etmişdir. Həkimlərin çox sayılı səylərinə baxmayaraq xəstədə ölüm haqqı qeydə alınmışdır. Paytaxtın Suraxanı rayonunun Qaraçuxur qəsəbəsində ayrı-ayrı şəxslərə məxsus 4 avtomobilin şüşəsini sındırılaraq içəridən telefon, notebook, bank kartları, pul və digər qiymətli əşyaları oğurlayan şəxs saxlanılıb. O, 30 yaşlı Əli Səfərovdur. Şəxsin üzərinə baxış zamanı psixotrop maddə metamfetamin aşkarlanıb. Məlumata görə, oğurluqda şübhəli bilinən Əli Səfərov oğurladığı bank kartları ilə mağazalardan alış-veriş etməyə də cəhd göstərib. Onun bu hərəkətləri təhlükəsizlik kameraları vasitəsilə də lentə alınıb. Maşın şüşələri qırmışam, kubiklə. 4 dənəsi qarısanlığın yuxarısında, bir dənəsi də Qaraçuxur ərazisində. Qaraçuxurdan bir dənə telefon iPhone 13 Pro idi. Qarısanlığın üstündə bir dənə notebook, bir dənə maşın. Hazırda elə bir aktiv ərazi yoxdur ki, güclü, dağıdıcı seysmik təkanlar olsun. Bugün Respublika ərazisində 20-dən çox yeraltı təkan qeydə alınıb. Hamısı hiss olunmayan zəif təkanlardır. Respublika Seysmoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişdir jurnalistlərə müsahibəsində belə deyib. O, həmçinin işğaldan azad olunan ərazilərdə seysmoloji stansiyaların qurulmasından danışıb. Qarabağda da indi Şuşada tamamlanır birinci stansiya, hansı ki quyu dibidir. Bunu bizə AFAD tərəfindən, Türk qardaşlarımız tərəfindən hədiyyə olunub. Qaldı ki, digər deməli Füzulidə, Cəbrayildə işlər gedir. Eləcə də bütün azad olunmuş rayonların hamısında etapla əhali köçdükcə o hazırlıq işləri aparırıq və orada da bu tədqiqatlar canlanacaq və davam edəcək. Dayanacaqda itirilən dəqiqələr, sonda gələn sınıq salxaq avtobuslar. 96 nömrəli avtobusun problemindən danışırıq. Əslində, bu marşrutdan istifadə edənlər daha yaxşı bildi söhbətin nədən getdiyini. İllərdir ki, bu problemdə irəliləyiş yoxdur. Hətta son vaxtlar vəziyyət daha da pisləşib deyilir. 40 dəqiqədə gözləmişik. Bilmirəm, May xanım, orada dispetçer var, müdiriyyət var. Bilmirəm, demək ki, şahidəmək deyilmiş. Bir dənə bu 96-ya ögey baxırlar, çox gec gəlir. 16-12 olmaqdan 6 olur. Biri də xarab olanda 5 dənə, 6 dənə qalır. Ona görə interval 22-28, hərdən yarım saat da keçir. Bax, indi özünüz nümunə kimi burada dayanın, biri gəlsin, biri ilə öbürsünün arasını sağda baxın, ölçün. Ondan ücə daha nəmdi meyməyə ehtiyac qalmayacaq. Görəcəksiniz ki, ən azı 22-dir. Biz də 96 nömrəli marşrutun dayanacağındayıq. İndi saat 14:44-dür. Gözləyə görə avtobus neçə dəqiqəyə dayanacaqda olacaq? Bu
saat 15:10 təxminən 25 dəqiqə gözlədikdən sonra 96 nömrəli marşrut dayanacağa gəldi. Amma hələ tez gəlib, yarım saatdan gec gələn vaxtları da var deyirlər. Çox-çox gec işləyir. 30 dəqiqə də olur. Elə olur ki, çox da gözləmir. 40 dəqiqə də gözləmişik. Lazım olan ünvana çata bilmirik vaxtında. Həmişə belə olur, gec gəlir. Həmişə belə olur. Həmişə belə olur. Belə gec gəlir də, amma yarım saat, 40 dəqiqə gözləyirik də. 1-2 dəqiqə dalaşmışam. Görmüşəm də şofer nə edəsin. İndi yəni avtobus azdır da. Səbəbi sürücülərdən də soruşmaq istədik. Problemi qəbul edənlər də oldu. Yəni maşınların xarab olması, yolların probka olması bundan. Azdır marşrut? Azdır, bəli. Çox xarabdır. Neçə, indi xəttdə neçə avtobus var təxminən? 5, 6, belə. Ona görə gecikmələr oldu. Bəli. Təxminən neçə dəqiqədən bir hərəkət edirsiniz? 20 dəqiqədən, 15 dəqiqədən, yarım saatdan baxırdım. Avtobusdan qovanlarda. Bizə deyiklər, heç kəs içəridə interval vermir. Xanım, düşün, xaric. Axı, neçə dəqiqədən bir intervalla işləyirsiniz? 15 dəqiqədən bir. Axı, biz indi 25 dəqiqədə gözləyirik, yəni indi gəlirsiniz? Bilmirəm, ay xanım, orada dispetçer var, müdüriyyət var. Avtobus sayı azdır. Bilmirəm, gedin oradan öyrənin. Təbii ki, dispetçerə də mikrofon uzatdıq. Xaş edin, mikrofon yığışdırın, mənə heç bir söz deyəm. Baxın, bir söz soruşuruq da, bir yaxınlaşardız. Demirəm, demək ki, Burada sərnişin dərdini deməyə yer də tapmır, nə əyani, nə qiyabi. Məsələn, bu daşıyıcıda qaynar xət çoxdan qaynayıb, quruyub. Hörmətli abonent, rəng etdiyiniz nömrə müvəqqəti olaraq aktiv deyil. Adi vətəndaşın əli çatmayan daşıyıcı şirkətlə elə vətəndaşın əli çatmayan nömrə ilə əlaqə saxlaya bildik. Hazırda 96 saylı müntəzəm marşrut xətti üzrə 10 avtobus 12 dəqiqəlik intervalla sərnişinlərə xidmət göstərir. Lakin gün ərzində paytaxtımızın müəyyən hissələrində nəzərə çarpan tıxac və sıxlıq səbəbindən avtobusların intervalında gecikmələr müşahidə edilir. Bununla belə sərnişinlərə vaxtında və keyfiyyətli xidmət göstərməyə çalışırıq. Amma yayda günəşin, qışda qar yağışın altında uzun-uzadı avtobus gözləyən sərnişini ofisdəki kağızlar üzərindən danışmaq qane edə bilməz. Real interval ofislərdə yox, dayanacaqlarda görünür. Məsələdə başqa məsul tərəf də var. Yerüstü nəqliyyat agentliyi. Edə biləcəyi nədir? Avtobus xəttini sərnişini narazı salan daşıyıcı şirkətdən almaq və tender vasitəsilə daha yaxşı xidmət göstərə biləcək başqa bir daşıyıcıya həvalə etmək. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən bütün marşrut xətləri təhlil edilib və əhalinin ictimai nəqliyyata əlçatanlığının artırılması üçün yeni marşrut şəbəkəsi hazırlanıb. Marşrut şəbəkəsinin optimallaşdırılması ilə əlçatanlığın 90%-dən çox artırılması gözlənilir. Bəs 96 nömrəli avtobusda nəzərimizdədir. Yaxın vaxtlarda onun da sərnişinlərinin illərdir tarıma çəkilən əsəbləri qaydasına düşəcək deyildi. Lamiyə Xəqayni qızı Vahabi Manzadə, ARB Xəbər. Bəli, çox inanmaq istəyərdik ki, problem tezliklə həllini tapacaq. Bir neçə gün öncə xatırlayırsınız da, Şəkidə 34 nəfər yediyi dönərdən zəhərləndi. Səbəb də məhsulların sanitar-gigiyenik normalara əməl olunmadan saxlanılması idi. Elə bu hadisədən sonra dönərxanalara nəzarət gücləndirilib. Paytaxtın mərkəzində fəaliyyət göstərən bir neçə dönərxanada yoxlamalar keçirilib və antisanitar vəziyyətin aşkarlandığı dönərxanaların fəaliyyəti dayandırılıb. Çatışmamazlıqlar düzələcək. Buradakı vəziyyət aradan qaldırıla bilən bir vəziyyət deyil. Ona görə də məhdudlaşdırıcı tədbirlərin tətbiqi barədə qərara əsasən bu müəssisənin fəaliyyəti məhdudlaşdırılacaq. Görüntülər paytaxt ərazisində fəaliyyət göstərən dönərxanalardandır. Yoxlamalar zamanı əksər obyektlərin qanunsuz fəaliyyət göstərdiyi və gigiyenik qaydalara əməl olunmadığı aşkarlandı. Şəhərin mərkəzindəki dönərxanalardan birinin yuyulma sahəsidir bura. Burada həm dönərxanada istifadə olunan avadanlıqlar yuyulur, həm də eyni zamanda işçilər öz əllərini də demək olar burada yollar. Əslində bu düzgün deyil, antisanitar bir vəziyyət yaranır belə olduqda. Hətta içəridə milçəklər də uçur, yəni vəziyyət göz qabağındadır.
hal-hazırda burada gördüyümüz şişlər, hal-hazırda burada gördüyümüz massada ətlərin ilkin emalı prosesi gedilir. Yəni ki, burada dönər ətləri şişə vurulur. Hansı ki, bu proses belə deyək də, ixtisaslaşdırılmış başqa bir müəssisələrdə aparılmalıdır. Buna misal olaraq həmin müəssisələrin ətin ilkin emalı sahəsi olmalıdır. Daha sonra həmin ətlər marinə edilməlidir. Ayrıca sahədə şişlərə vurulmalıdır. Daha sonra şoklanma sahəsində saxlanmalıdır. Və bu sadaladığımız bütün sahələr müvafiq havalandırma qurğusu ilə təmin olunmalıdır və temperatur rejimi gözlənilməlidir. Amma hal-hazırda olduğumuz bu mühitdə hər hansı bir temperatur gözlənilməsinə söhbət gedə bilməz. Diqqət etmişik. Əksinə qalsa bizdə yəni biraz o remontsuzluqdur barədə. Yəni remonta barədə bizim də fikrimiz var idi ki, inşallah tezlə remont eləyək. Biz vallahi bacardığımız qədər çalışdıq ki, insanlara yəni düzgün insanlar üçün qulluq eləyək, insanlara düzgün qida çatdıraq. Digər dönərxanalarda da vəziyyət eyni idi. Dönərin emalı sahəsində, yəni dönərin hazırlanma sahəsində sanitar texniki, sanitar gigiyenik vəziyyət qənaətbəxş deyirdir. Belə ki, alət və ləvazimatların, dönərin hazırlanması üçün alət və ləvazimatların yuyulması üçün yuma çanağı təşkil olunmamışdır. Sətlər, hansı ki, tərəvəzlərin doğranılması, tərəvəzlərin emalı üçün doğrama lövhələri işlək vəziyyətdə deyildir. Səti nahamardır. Əlavə olaraq döşəmə, tavan və divarlarda tamlığı pozulmuş hissələr aşkar olundu. Məhsullar temperatur şəraiti gözlənilmədən açıq halda saxlanılır. Bu hissə isə dönərxananın ambar kimi istifadə olunan hissəsidir. Bu hissədə dönərin hazırlanmasında istifadə olunan məhsullar saxlanılır. Eyni zamanda müxtəlif məhsullar emal olunur, yəni qidalar burada hazırlanır. Eyni zamanda ambar kimi istifadə olunan hissədə işçilər öz paltarlarını da dəyişirlər. Səbəbdən görməmişsiniz bu tədbirləri? Görüləcək tədbirlərin hamısı, müəllimin qeyd elədiyi kimi bütün tədbirlər, bütün çatışmamazlıqlar düzələcək. Antisanitar vəziyyətin aşkarlandığı dönərxanaların fəaliyyəti dayandırıldı. Sahibkarlara xəbərdarlıq edildi. Qeyd edək ki, hər bir şəxs dönərxanalarda yediyi qidaların mənşəyini göstərən sənədi tələb etmək hüququna sahibdir. İHŞ obyektlərində antisanitar vəziyyətlə qarşılaşan şəxslərin Qida Təhlükəsizliyi Agentliyinin 1003 qaynar xətti ilə əlaqə saxlayıb məlumat vermələri xahiş olunur. Sərxan Abbasəliyev, Tunar Məmmədov, ARB Xəbər. Azərbaycanın müstəqilliyini bərpa etməsindən öncəki və sonrakı tarixlərdə Heydər Əliyevin adı xüsusi qeyd olunur. Onun qoyub getdiyi irs bugünə dək layiqincə davam etdirilir. Bununla yanaşı onun ölkəsi ilə bağlı vəsiyyəti də yerinə yetirilib. Azərbaycanın ərazi bütövlüyü tam bərpa edilib. Heç şübhəsiz ki, bugün Azərbaycan tarixdə olmadığı qədər güclü dövlətə çevrilib. Bunun isə ulu öndərin uzaq görən siyasəti sayəsində mümkün olduğu danılmazdır. Azərbaycan xalqı və dövləti qarşısında 2 əsrlik misilsiz tarixi xidmətləri olan milli lider Heydər Əliyev bütün həyatını doğma xalqına həsr etmiş ulu öndərin fəaliyyətini mahiyyətcə bir neçə mərhələyə bölmək olar. Bu mərhələlər bir-birindən ideologiya, xarakter və mövcud sistemə görə fərqlənir. 1969-1982-ci illərdə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi, 1982-1987-ci illərdə siyasi büronun üzvü və SSRİ Nazirlər Soveti sədrinin birinci müavini. Faktiki olaraq SSRİ rəhbərlərindən biri olan milli lider dünyanın hər bir yerində Azərbaycanı təbliğ edirdi. O dövrlərdən başlayaraq ölkəmiz üçün yorulmadan çalışırdı. Lakin 1987-ci ilin oktyabrında Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi siyasi bürosunun və şəxsən baş katib Mikhail Qarbaçovun yeritdiyi siyasi xəttdə etiraz olaraq tutduğu vəzifələrdən istifa verdi. Sonrakı illərdə Azərbaycan və Naxçıvanın xalq deputatı, sonra isə Naxçıvan Ali Sovetinin sədri seçilən milli lider bütün təzyiqlərə baxmayaraq qalan ömrünü də məhz xalqına həsr etdi. Yenicə öz ayaqları üzərində dayanan ölkəmiz 1993-cü ilədək ciddi sınaqlarla üz-üzə qaldı. Hakimiyyət qanadları arasında mübarizə dövlət müstəqilliyinin itirilməsi təhlükəsinə gətirib çıxardı. Ölkə xaricindən dəstəklənən separatçı qüvvələrin fəaliyyəti sayəsində parçalanma və vətəndaş müharibəsi həddinə çatdı. Belə bir çətin şəraitdə Heydər Əliyev Naxçıvandan Bakıya dəvət edildi. Xalq Heydər dedi. Milli lider Azərbaycan dövlətini faktiki olaraq parçalanmaqdan xilas etdi. Müasir, müstəqil Azərbaycan dövlətinin qurucusu oldu. 91-ci ildə Azərbaycan dövlət müstəqilliyini bərpa etsə də konstitusiya yox idi. Ulu öndər Heydər Əliyev müstəqil Azərbaycan Respublikasının konstitusiyasını
qəbul etdirdi, ona memarı oldu. Azərbaycanın inkişaf yoluna çıxartdı. Heydər Əliyev, Şabladal. Heydər Əliyev, Azərbaycan xalqının ən yüksək keyfiyyətlərini, prinsipiallıq, cəsarət, tolerantlıq, səmimiyyət, mehribanlıq, eyni zamanda qətiyyətlilik kimi keyfiyyətləri özündə cəmləşdirib. Heydər Əliyev hələ Sovet illərində faktiki olaraq Azərbaycanın işıqlı gələcəyinin təməllərini qoydu və yeni Azərbaycanın yaradıcısı oldu. Onun Azərbaycana qayıdışını xatırlayıram. Xalqın onu necə coşku və sevinç hissi ilə qarşılaması Azərbaycan xalqının liderinə olan inamın göstəricisidir. Həqiqətən o, Azərbaycanı dağılmaqdan xilas etdi. Stabil, demokratik dövlət yaratdı. Təəssüf ki, Heydər Əliyev Qarabağın azad edilməsi günlərinə qədər ömür sürmədi. O, bu günlər barədə xəyal edirdi. Hər zaman deyirdi ki, vaxt gələcək Azərbaycan bütün itirilmiş torpaqlarını işğalçılardan geri qaytaracaq. Onun bu arzusunu prezident İlham Əliyev reallaşdırdı. Это исполнил нынешний президент Ильхам Гейдарович Алиев. Bugünkü Azərbaycan Heydər Əliyevin əsəridir. Milli liderin təməlini qoyduğu Azərbaycançılıq ideologiyasına sadiq olan xalqımız dahi şəxsiyyəti qürurla yad edir. 10 may tarixində ölkənin 10-cu müstəqil telekanalı Region Televiziyası Ümumrespublika yayımına start verəcək. Ölkənin ilk teleşəbəkəsinin açılışı Bakı vaxtı ilə saat 7-də baş tutacaq. Bu cümlələr 2014-cü ilin əvvəllərində tirajlanmışdı. Yeni televiziya kanalının yayımına başlanacaqdı. Tamaşaçı 6 müxtəlif televiziyanı bir yayımda izləyə biləcəkdi. Azərbaycan teleməkanı üçün ilk təcrübə idi. CV-ni verdiyim, sonra getdiyim, heç evdə də demədim, çünki elə düşündüm ki, onsuz da mən işə qəbul edəcəklər. Niyəsə belə artıq o qədər beynimə yeritmişdilər ki, jurnalist olmaqdan ötürü dəstək lazımdır, dayaq lazımdır, tanış lazımdır, o lazımdır, bu lazımdır. Şəkili gəncin həyatını dəyişən təsadüfi hadisə illər əvvəl yaşanır. Çata bilmədiyi kənd avtobusu 24 yaşlı xanımı əslində arzularını aparır. Jurnalistika üzrə təhsil almaq istəyirdim, amma valideynlərim o vaxt elə düşünürdülər ki, müəllim kimi ya da həkim kimi çalışmaq kənddə olan biri üçün daha əl çatandır. Nəinki jurnalist kimi pedaqoji təhsil aldım. Maarifə getmişdim əslində iş axtarmaq üçün. Kənd avtobusunun vaxtı da keçmişdi. Və təsadüfən yolu keçəndə gördüm ki, kanalistin pəncərəsinə böyük hərflərlə işçi axtarılır deyə yazılıb. İçəri girdim, işə qəbul olmaq üçün nə lazımdır? Onlar da deyir ki, CV versəz, biz sizin əlaqə saxlayacağıq. Sevdanın qoşulduğu televiziya komandası Şəkidə artıq 3 ilə yaxın idi ki, fəaliyyətdə idi. Amma potensiallı gəncləri toplamağa, böyüməyə davam edirdi. Kanalı ilə paralel böyüyən başqa region kanalları da var idi. Böyüyüb, böyük bir holdingi, Region TV-ni formalaşdıracaqdılar. Region televiziyasının, ümumiyyətlə, ayrı bir media qrupun yaranmasına zəmin 2007-ci ildən başladı o tendensiyayla ki, Azərbaycanda peşəkar region televiziyalarının yaranmasıyla bu ilk belə televiziya məhz Xaçmazda yaradıldı RTV adında və həmin televiziya o zaman, o dövr üçün olduqca böyük bir uğur idi. Bölgələrdə sürətli televiziyalaşma prosesi başlayır. Xaçmazda RTV, Lənkəranda JTV, Şəkidə Kanal S, Yevlaqda LTV, Tovuzda TTV, Kanal S, Region TV, Canıb TV və El televiziyasının əsas proqram xətti əyləndirmək və marifləndirmək idisə, Türkiyəl TV sırf xəbər vermək missiyasının üzərinə götürmüşdü. Televiziya sahəsində anlayışı olmayanların yetişdirilməsi ilə yanaşı, illərdir fəaliyyətdə olan peşəkarların da cəlb olunması vacib idi. Bu saatdan etibarən Region TV-nin efirində bugün öz işinə başlayır. Studiyada Səlminə Ələkbərlidir. 2014-cü ilin fevralından mən Tovuz'a dəvət aldım. Burada televiziya yeni qurulmağa başlayırdı. Bizim 2 ay vaxtımız var idi ki, biz mayın 10-unda TTV region kanalı olaraq fəaliyyətə başlamalıydıq. 2014-cü il mayın 10-u ölkənin müxtəlif bölgələrində illərdir fəaliyyət göstərən televiziyaların birləşərək ərsəyə gətirdiyi region televiziya kanalı Ümumrespublika yayımına çıxır. Cənub bölgəsinin ictimai, siyasi, iqtisadi, mədəni və idman həyatının güzgüsünə çevrilən Cənub televiziyası 7 illik fəaliyyətindən sonra region televiziyasına birləşməklə təkcə respublika arasında deyil, bütün dünyada yayımlanmağa başladı. Bu da bizim üzərimizə böyük məsuliyyət qoymaqla yanaşı, bölgə televiziyası olaraq Ümumrespublika yayımına çıxmaqla bizə geniş tamaşaçı auditoriyası qazandırmış oldu. Region TV şəbəkəsinə daxil olan El televiziya şirkəti mərkəzi Aran və Aran-Qarabağ bölgəsinə əhatə etməklə regionun ən mühüm hadisələrinə
işıq saldı. LTV-ni mühüm edən amillərdən biri də onun keçmiş təmas xəttinə yaxın ərazidə yerləşməsi idi. Məhz bu amil bizi daha diqqətli olmağa, hadisələrə daha həssas yanaşmağa çağırırdı. Komandanın digər üzvü isə həmin vaxt artıq 20 yaşını tamam etmişdi. 1994-cü ildən fəaliyyətdə olan Kəpəz TV özünün bir-birindən keyfiyyətli verilişləri ilə yanaşı, həm də tərəfdaş kanalların efirini yayımlayırdı. Kanallardan daxil olan siqnal məhz Kəpəz TV vasitəsilə peykə ötürülürdü. Digər bölgə kanalları kimi Kəpəz televiziyasından da kifayət qədər ortaq yayımları olub, istər səhər verilişlərimiz, istər xəbərlər müxtəlif saatlarda yayımlanırdı. Və ələxüsus burada ölkə xəbər informasiya proqramını vurğulamaq istəyərdim. Çünki biz birbaşa bağlantıya keçirdik bölgələrimizdə yerli televiziyaların aparıcıları ilə, onların studiyaları ilə canlı bağlantıya qoşulurduq və hadisələri elə öz məkanından təfərrüatları ilə izləyirdi tamaşaçılarımız. 6 televiziyanın ərsəyə gətirdiyi Region TV-nin bir də Bakı ofisi var idi. Balaca bir otaqda məhdud çərçivədə çox az sayda müxbirlə, müxbir demək mümkündürsə, çünki biz əsasən tələbələri dəvət eləmişdik və bu işə biz tələbələrlə başladıq. Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin tələbələri ilə bərabər başladıq. Aramızda professional olan müxbirlər çox azlıq təşkil eləyirdi və bu şəraitdə biz işə başladıq. Dəyərdir çətinliyə, çünki hədəflər yüksək idi və elə baxın, bu imkanlar sayəsində biz çox tez bir vaxtda, bir neçə il ərzində artıq paytaxt telekanalları ilə rəqabət eləyəcək səviyyəyə gəlib çatdıq. Yəni, artıq televiziya məkanında tamaşaçı yeni bir kanalın olduğunu gördü. Yəni, öz yerimizi müəyyənləşdirdik. Cəmi 2 il sonra, 2016-cı ildə Region TV rebranding edərək ARB media qrup şəklində yoluna davam etdi. Adını ARB 24-də dəyişən TTV 2018-ci ildə Tovuzdan Bakıya gəldi. Fəaliyyətini paytaxtda davam etdirən kanal bu dəfə daha yeni, daha müasir metodlardan irəliləyirdi. Vizual tərtibatı ön plana çıxaran ARB 24 Bakı həyatının başlanğıcında iqtisadi sahəni əsas götürsə də, bir qədər sonra özünü auditoriyaya sırf xəbər kanalı olaraq tanıtdı. Biz çalışacağıq ki, burada dayanmayaq və daha çox kontentlər düşünək, daha çox verilişlər düşünək ki, bizim tamaşaçı auditoriyamız daha da genişlənsin və xəbər kanalı iddiamız hər bir yerdə özünü göstərsin. Bakıdan yayımlanan digər telekanal ARB televiziyası xəbərlərin, sosial problemlərin təqdimatı ilə yanaşı tamaşaçının mədəni istirahətini də ön planda saxlayır. Bugün bayram əhval-ruhiyyəli bir proqram sizə təqdim olunacaq. Bugün media qrupun daxilində olub paytaxtdan yayımlanan hər iki kanal, həmçinin fəaliyyətini bölgədə davam etdirən digər televiziyalar inkişafa ana məqsədlərini qoruyub saxlamaqla nail olmağa çalışır. Ana məqsəd isə bölgə insanını xəbərə daha yaxın etmək və sosial problemlərini efirdə görə bilməsini təmin etmək. Hətta uşaqların belə televiziya ehtiyacları nəzərə alınmışdı. Bu missiyanı komandaya sonradan qoşulan ARB Günəş üzərinə götürmüşdü. O televiziyalar həqiqətən də bugün Azərbaycanda televiziyaçılığın inkişafı üçün çox böyük töhfələr verdilər. Və ilk növbədə regionda, bölgədə mədəni mühitin inkişafına, formalaşmasına olduqca çox böyük töhfələr verdilər. Bölgələrdən başlayan missiya davam edir. Belə əziz ARB media qrupun tamaşaçıları ilə sizə yaxın olmaq istiqamətindəki fəaliyyətimizdə sizə də özümüzə də uğur arzulayırıq. Elə bu sujetlə də buraxılışımızı yekunlaşdırırıq. Sabah da eyni vaxtda görüşəcəyik. Diqqətinizə görə minnətdaram.